Bizim ənənəvi problemimizdir. Bu barədə bir neçə dəfə danışmışam efirdə. Ya bizim nazirlər burada nəsə yazır. Bax fikir verin. Əli Nağıyev, bu KKB naziri. Bunun yanındakı bu da yazır. Texnologiya naziri bu da yazır. Hikmət də yazır. Baxın da hərəsinin qabağında qalın bir dəftər yazır. Samir Şərifov bu da yazır. Hikmət lap belə ciddi şəkildə yazır. Samir qələmi qoyub amma bu da yazır görürsüz. İlhamın qarşısında yoxdur qələm dəftər. Sonra bu bir nazir də yazır, bu Ceyhun Bayramov. Mikail də heç, Mikail Hamdan yaxşı yazır. Xülasə bir dənə Heydər, Heydər, bala Heydər ənənəni pozub. Heydər yazmır. Qələmi dəftəri yoxdur Heydərin. Yəni bəlkə də Heydər fərqlənmək istəyir və yaxud da yadından çıxıb ki, Azərbaycan dövlətində qardaş Şimali Koreyadan götürülmüş belə bir ənənə var ki, məmurlar qarşılarına dəftər, qələm qoyub, əbləh şəkildə ora nəsə yazmalıdır. Güya nəsə yazırlar. Məşğulam, yazıram. Laqeyd deyiləm. Yəni sənin dediyinə mən şəkillə göstərirəm ki, sənin dediklərini eşitdim. Çünki beynin için görmür axı İlham Əliyev və yaxud da başqası görmür axı ki, o deyilənlər barəsində yadında nəsə saxlayır, yoxsa saxlamır. Yox, yazaraq dəftərdə göstərməlisən ki, sənin dedikləri eşitdim. Ən absurd məsələ bilirsin. Birincisi, sən burada çıxış eləməyəcəksən, ay nazir. Heç biri onların orada çıxış eləməyəcək, düzdür mü? Heç birinin orada söz verilməyəcək. Sən nə yazırsan orada? Özün üçün konspekt tutursan ki, sənə söz veriləndə danışasan. Bu olmayacaq. İkincisi, orada edilən çıxışlarsa, siz çölə çıxan məqamda belə bütün dövlət saytları, qəzetləri, informasiya vasitələri bunların hamısını yayımlayacaq. Yəni yazmağın özü qalacaq. Nə ehtiyac var? Sadəcə dediyim kimi bu murdar diktatura dövrlərinin yaratdığı eybəcərlikdir. Hələ də davam edir. Birinin də ağlına gəlmir ki, bunu kənara qoysun. İndi balaca Heydər nümunə yaratmaq istəyir. Ümid eləyək ki, İlham Əliyevin bu nökər naibləri balaca Heydərə baxıb bu ənənədən əl çəkəcək. Hələlik bu qədər, əziz tamaşaçılar.